Salam. Dəyərlı senterviz izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer, müstəqil jurnalist Orxan Ağayevəm. Bu günləri söhbətimiz Zaqatalanın icra başçısı Mübariz Əhmədzadədən danışacağıq. Bilirsiniz ki, Zaqatalada zəlzələlər olub. Zaqatalada bu günlər insanlar acınacaqlı vəziyyətdədir. Və bu Mübariz Əhmədzadə Zaqatalada insanlara yardım eləmir. Zakat alalın kəndində insanlar içməli suya həsrət qalıb ular. Amma Əhmədzadə boş oturmur. Əhmədzadə öz kisəsini, çuvalını doldurmaqla məşğuldur. İstəyirəm bu günləri Əhmədzadənin xalqdan oğurlanan pulların bir hissəsini hara daşıyıb bu haqqda sizə məlumat verim. Hazırsınızsa Başlayaq. Hüsn TV-yə gələn məlumata görə deməli Əhmədzadənin hələ ki, kiçik bir bizneslərindən danışacağıq sizə. İndi siyahı biraz genişdir, vaxt aparacaq. Ona görə də buyuraq baxaq və dinləyək. Deməli, başlayaq. Villa mənzillər. Qalx rayonunu İlosu çəndində dəbdəbəli villa. Zaqatala da 1 hektar sahədə 5 milyon manatlıq villa. Londonda e, deməli 6970 Drop 70 Prince SV 72pa ünvanında 6-cı, 7-ci, 8-ci mərtəbələrdə ibarət malixana. Küpürdə dəbdəbəli məhəllik ana. Bakıda Yasamal. Yəni Yasamal rayonunda. Zahid Xəlilov küçəsi ev 68, mənzil 88-də. Bakı Binəqədi rayonu, SS Axundov, yəni SS nədirə? Çünki adını bilmirəm bu küçənin. Yəni məlumat deyəsə gəlib, elə də oxuyuram. SS Axundov küçə küçəsi ev 1 Drop 2 ünvanında mənzil. Qax rayonunda MF Axundov küçəsi ev 15 ünvanında mənzil. Zaqatala çar küçəsi ev 3A ünvanında mənzil. Hotellər və restoranları Qaxda El Resort Hotel kompleksi, Qax Ilısu kəndində Yurt Hotel istirahət kompleksi, Ilısu kəndində ee Yaşıl Park Hotel komple kompleksi, Səngər Qala kompleksi, Ulu Dağ oteli, Qax rayonunda Edin Park oteli. Ondan sonra Qax rayonunda Qax başkəndində e, 5 hektar yarım ərazidə Residence ailəvi istirahət mərkəzi. Bakıda Koroğlu Rəhimov küçəsində Növ bahar restoranı, Bakıda Sakura Yapon mətbəxli restoran, yerli şirkətlər və obyektlər. Qax fındıq zavodu. Qaxı rayon Taxıl məhsulları komiteti Qaxı rayon avtovagzalı Ulyurt şirkət qrupu Advikator Co şirkəti Proyekt MMC şirkəti Çağdaş MMC şirkəti Elit R1 MMC şirkəti Muğal məhdud məsuliyyətli cəmiyyət. Karasun məhdud məsuliyyətli cəmiyyət. Ilısu Uludağ turizm və istirahət kompleksi. Xarizdə olan şirkətlər. Çexiyada Alpisor şirkəti. İngiltərədə Guni Guniel Limit şirkəti. İngiltərədə Globalium Ltd adlı daha bir şirkət. Türkiyədə Etlər Dış Ticarət şirkəti. Kipir və Cenevrədə şirkətləri, biznesləri məxsusdur. Vəzifədə olan yaxın qohumları. Qardaşı Əhməd Əhmədzadə. Suva Molersia A.Ş-nin rəhbəri. oğlu Coşğun Əhmədzadə Bakı Gömrük İdarəsinin 1-ci e, rəisinin məvini oğlu Rəşad Əhmədzadə, Səbayil rayonu polis idarəsinin 8-ci polis bölməsinin rəisi Xalasoğlu Musa Şəkliyev, Qalx rayon icra hakimiyyətinin başçısı qardaşı oğlu Tərlan Əhmədzadə, Qalx mərkəzi xəstəxanasının baş həkimi Qardaşı oğlu Cuma Əhmədzadə Azərbaycanda və xarizdə yerləşən şirkətlərin sahibi. Qardaşının qudası Elman Rüstəmzadə mərkəzi bankın rəhbəri. İndi Mübariz Əhmədzadə Zəkkatalanın icra başçısı. Sən xalqa açıqlama verə bilərsənmi ki, bu qədər sərvətə necə sahib olmuşsan? Bildiyə görək 2007-ci ildən 2019-cu ilə qədər Qaxda icra başçısı olmusan, sonra təyin artıq olmusan, Zaqatala. Və Zaqatalada bu günləri sakinləri incidirsən, vətəndaşlarımızı incidirsən və onların heç bir dərdinə dərma tatmırsan. Və adiatı qurumlar bu videonu götürür sualadığım Azərbaycan da Bakı şəhərində istər Qaxda istər Zaqatala da gedib həmin ünvanları yoxlaya bilərlər. Bakıda həmin ünvanları yoxlaya bilərlər. Bunlar hamısı Əməliyyat Zadiyə aid ünvanlardır. Bügünləri Daxili İşlər Nazirliyi, Baş Prokuror, Dövlət Təhlükəsizlik Xidməti. Bax, mən Orxan Ağayev Əhmədzadəni Azərbaycan da və Azərbaycandan kənarda olan mülklərini açıb dedim. İndi tədbir siz görün. Və İlham Əliyev, sən şəxsən Əhmədzadəyə şərait yaradmusan? Və adam 13 ildən artıqdır ki, bu vəzifələrdə çalışıb və xalqı yaman günə qoyub. Əhmədzadanın da qudası mərkəzi bankın müdürü Rüstəm neydi onunuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuuu və özlərinə dəbdəbəli şərait yaradılar ki, gələn nəsillərinə gün ağlasınlar. Sən isə bir yavan çörəyə məhətc qalmışsan. Hüseyn TV kanalını izleyin, bura çox maraqlıdır.